Ötən ilin rəsmi statistikasına görə, Respublika üzrə cəmi 10.526 hektar ərazidən 140.405 ton xurma məhsulu toplanıb. Dövlət Statistika Komitəsinin məlumatına görə, ötən il Gəncə-Qazax İqtisadi Bölgəsi üzrə 3.161 hektar ərazidən 60.235 ton, Şəki-Zaqatala İqtisadi Zonasında 1.304 hektardan 20.952 ton, Lənkəran bölgəsində 63 hektar ərazidən 804 ton, Quba-Xaçmaz bölgəsi üzrə 1390 hektardan 7985 ton, o cümlədən Mərkəzi Aran zonasında 3876 hektar ərazidən 45181 ton, Yuxarı Qarabağ iqtisadi rayonu üzrə 521 hektar ərazidən 3402 ton və Dağlıq Şirvanda 103 hektardan 693 ton. Naxçıvanda isə 4 hektar ərazidən 6 ton xurma meyvəsi tədarük olunub. Məhz de facto telelayihəsi bu dəfə ölkəmizdə yerli xurma istehsalını araşdırır. Rəsmi rəqəmlərdən də məlum olur ki, hər il olduğu kimi ötən ildə xurma bağlarından bol məhsul əldə olunub. Yerli mütəxəssislərin fikrincə, bu ilin son aylarına qədər normal hava şəraiti stabil davam edərsə, o zaman Respublikamızın müxtəlif bölgələrində yerləşən münbit torpaq sahələrindən bol məhsuldarlığın yığımını yüksək səviyyədə həyata keçirmək mümkün olacaq. Bu zaman həm əlindəki məhsulun satış qiymətindən xeyli qazanc əldə edən fermerlərin üzü güləcək, həm də ölkə daxilində xurma meyvəsinin alış-veriş dəyəri alıcıların cibinə uyğun şəkildə tənzimlənəcək. Bundan əlavə, ümumdaxili məhsul ehtiyatının bir parçasına çevrilmiş xurmanın yerli və xarici bazarlara sağlam biznes rəqabəti formatında axını sahibkarların işini asanlaşdıracaq. Təkcə keçən il Mingəçevir şəhərində 17 hektar ərazidən 16 ton xurma toplanıb. Son 3 il ərzində isə Mingəçevirdə xurma bağlarının ərazisi 23 hektara çatdırılıb. Lakin şəhər kənarı ətrafda salınan bu bağların yalnız 17 hektarı tam istifadəyə yararlı torpaq sahəsi hesab edilir. Yerdə qalan ərazi vahidində isə hazırda suvarılma və qurunt sulardan təmizlənmə işləri aparılır. Kənd təsərrüfatı üzrə mütəxəssislərin səsləndirdiyi fikirlərə görə, ümumilikdə Respublikamızda xurmanın 8 fərqli sortundan 4-ünü yetişdirmək olur. Elə Mingəçevir şəhər sakini Nəsib Bayramoğlunun şəxsi təsərrüfat sahəsi buna misaldır. 25 ildir ki, Mingəçevirdə bu işlə məşğul olan Nəsib Bayramoğlunun xurma bağında hazırda xurma məhsulu tam yetişmək ərəfəsindədir. Dediyinə görə, bu il onun torpaq sahəsinə yağan bol yağış suyu məhsuldarlığı bərəkətli edib. Müsahibim gün ərzində sübh çağı buraya gəldiyini və xurma ağaclarına xüsusi qulluq göstərdiyini deyir. O, bu il noyabr ayının ortalarına qədər xurma meyvəsinin tam yığımına başlayacağını söylüyür. Deyir ki, xurma yeganə meyvə növüdür ki, onun ağacı kövrəkliyə meyillidir. Bu ağacın budanması və ya gövdəsinin göz olaqlardan təmizlənməsi belə bağbanlardan həssaslıq tələb edir. Yəni, mövsümündən əvvəl xurma ağacından yetişmiş kiçik budağı səhvən kəsmək, sonda məhsuldarlığın az olması ilə nəticələnə bilər. Xurma meyvəsi payız fəslinin məxsusi rənginin ilk müjdəçisidir. Payızın əsl rəngi xurma bağlarında nəzərə çarpır. Bu ağacın yarpağında açıq qırmızı rənglə açıq sarı rəng bir-birinə qovuşaraq bar gətirmiş xurmaya fərqli gözəllik bəxş edir. Həm söhbətin burada olduğu zaman özünü cənnətdə hiss etdiyini və burada daxili dünyasının təmizləndiyini qeyd edir. Maraqlısı odur ki, o bu bağda hər bir xurma ağacının ayrılıqda yetişmə xasiyyətinə bələd olduğunu vurğuluyor. Burada yumru xurma var, burada içi qara şirin xurma var, burada nəlbəki xurma var, bir də şişburun xurma var. Mən bir şey deyim də, günahlandırmaq əlbəttə asandır. Amma gəlin görək, bu düzün ortasında, dağın döşündə, su olmayan yerdə, yol olmayan yerdə, bu boyda bağı kimi salmışıq. 5 hektar sahədə, burada 5000-dən yuxarı ağaç var. Bunun yalnız bizə xeyri yoxdur. Bunun təkcə havası Mingəçevirin bütün əhalisi üçün xeyirlidir. Biz bunu salmışıq. İndi bugünləri Bozdağın yaşıllaşdırılması gedir. Boz sahələrdə indi yaşıllıq sahələridir. Şəhər üçün böyükdür. Ona görə də gəlin görək, şəhər bizə nə kömək eləyir. Çünki bu şəhər üçündür də. Ta ki, meyvəsini biz satdıq, bunun xərcini çıxartdıq, 5 manat mənə qaldı. Amma bunun başqa tərəfi də var axı.
Hər il xurma ağaclarına xüsusi qulluq göstərilsə, onda mövsüm vaxtı bu ağacların hər birindən təxminən 150-170 kiloqram məhsul toplamaq mümkün olar. Özəl sahibkarlıqla məşğul olan fermer Nəsib Bayramoğlu indi özünün şəxsi təsərrüfatında 3500 ədəd xurma ağacının 20 fərqli cığırdan ibarət ərazilərdə əkildiyini bildirir. Müsahibim əvvəlki illərin məhsuldarlığı ilə bu ilki məhsuldarlığı müqayisə edir. Hər il min bir zəhmətlə toplanan bol məhsulun təsərrüfat sahiblərinin sevincinə səbəb olduğunu deyən sahibkar Nəsib Bayramoğlu hər zaman yeganə bircə məqamın dəyişmədiyini söylüyor. Bu da yerli və əcnəbi bazarlarda belə məhsulların alış-veriş dəyərinə təyin olunan qiymət cədvəli ilə əlaqədardır. Məsələn, deyək ki, fermerlər 100 kiloqram xurmanın satışını təxminən 15-20 manat civarında nəzərdə tutur. Amma bəzən zəhmətkeş təsərrüfatçılar daxili və ya xarici bazarda iş adamlarının təklif etdiyi ağla gəlməz qiymət cədvəli ilə rastlaşırlar. Hər iki halda iki tərəfli zərbə sahibkarlara toxunur. Bununla bağlı təsərrüfat sahibi Nəsib Bayramoğlu mövcud problemləri dilə gətirir və o ətraflı bu haqda danışır. Siz bir aydan sonra gəlsəniz, görərsiniz ki, bu xurmanın yağışda qalıbdır, ya yerdə qalıbdır. Çox böyük itki olur. Yəni, o alan adamlar da seçim eləyirlər, seçirlər. Yaxşısını götürür, qalanı qalır. Məsələ, bizdə istəyirsən Bakının özündə olsun, bu Rusiyada gedən qiymətə getmir. Yəni, ucuz yedir. Amma Azərbaycandan kənarda bu çox bağlıdır. Mən yadıma gəlir, mən Türkiyəyə getmişdim, sərgiyə getmişdim. Orada bu xurmanın kilosu, təxminən bir kilosu, haradasa 5 manata gördüm mən bunu. Onu da deyim ki, Rusiya Azərbaycandan başqa, Özbəkistandan başqa yerdində xurma gətirirlər. Amma ən çox alınan Azərbaycan xurmasıdır. Çünki bizim xurmalar onlardan fərqlənir. Həm şirinliyinə görə, həm görkəminə görə, həm çəkisinə görə. Bizim xurma çox gözəldir. Amma Azərbaycanda bu o qədər qiymətli hesab olunmur. Ya bizdə meyvə çoxdur, ona görə mi? Və yaxud da biz bunun dəyərini hələ layiqincə qiymətləndirə bilmirik. Amma Rusiyada bu baha qiymətə gedir. Son 5 il ərzində dövlətimiz xurma istehsalını inkişaf etdirmək məqsədi ilə Türkiyə, Rusiya və İranla sıx əməkdaşlıq qurub. Rəsmi statistikaya görə, hər il ölkəmizdən Türkiyəyə 15 min, Rusiyaya 67 min, İrana isə 12 min ton xurma ixrac edir. Rəqəmlərdən də məlum olur ki, indiyədək Azərbaycan dövləti xurma meyvəsinin alış-veriş istiqamətində Rusiya ilə iqtisadi əlaqələri daha möhkəmləndirib. Elə yerli sahibkar Nəsib Bayramoğlu da deyilənləri təsdiqləyir. Birisi nədir, indi bazar iqtisadiyyatıdır da. Sovetin vaxtında əlbəttə 5 hektar torpaq, şəxsi bağ çox çətin məsələ idi, mümkün deyildi. Amma indi bu mümkündür. Və bu xeyirli sahədir. Bunun nə olsa daha yaxşı olar. Bunun meyvəsinin satış məsələsi çətinlik yaradır. Məsələ, bu günləri bu xurmanı burada bizdən alırlar, haradasa 15 qəpiyə. Və bunun yığımına il boyu çəkilən xərcləri nəzərə alsaq, gətirir 10 qəpiyə düşür. Amma Rusiyada bu heç olmasa 5 dəfə, 10 dəfə bundan baha satılır. Elə bir təşkilat ola ki, bu xurmanın ümumi yığımını və satışını təşkil eləyə bilər. Onda əlbəttə çox yaxşı olur. Bəzən rublun dəyəri yüksəlir, bəzən də aşağı inir. Bəzən də uzun müddət rublun məzənnəsi stabilliyi özündə saxlayır. Bu isə başlıca olaraq sahibkarların biznesində bir sıra çətinliklər meydana gətirir. Fermer Nəsib Bayramoğlunun sözlərinə görə, İndi yerli sahibkarlar xurma məhsulunu Rusiya bazarına çıxarmağa ehtiyat edir. İndiki vaxtda bu məhsulun nə Rusiyaya aparmaq olur, nə də orada satışa çıxarmaq. Nəqliyyat daşımaları və gömrük xərcləri ilə yanaşı, digər daxili maya xərcləri də sonda bol məhsulun yerindəcə qiymətinin artımına səbəb olur. Məlumdur ki, dünyada xurmanı ən çox xoşlayan xalq Rus xalqıdır. Hazırda Rus xalqı xurmanı özünün daxili istehlak mənbəyinə çevirməyi bacarıb və bu meyvənin tədarük və istehsal bazası sənayenin gücünə püxtələşib. Ruslar öz ölkələrində xurma yetişdirərkən və ya xarici ölkələrdən xurma alarkən ilk növbədə belə bir şərt irəli sürür. Bizə təqdim olunan xurma Rus xalqının ağız dadına uyğundumu? Ən çox üstünlük vermək lazımdır, ən çox kömək eləmək lazımdır istehsal eləyən sahibkara. Məsələn, kimsə gedir, haradansa müəyyən şey alır, gətirir, burada satır, o da sahibkardır.
Mesela alverine meşgul olan da sahipkardı. Aptekte gidip derman alır getir satır o da sahipkardı. Ben de sahipkarım. Ama ben mal istihsal ediyorum. Ben isterdim ki Söhbet Karalyok'tan gitmeyir. Bu hurmadan gitmeyir. Hurma məhsulundan səmərəli istifadə eləmək üçün yəni çıxarı az olmaq üçün nəsə istehsal olunsun. Onun üçün zavod tikilsin. Onun üçün nəsə bir obyekt təşkil olunsun ki həm biz çətini çəkməyək verək ora. Həm də ki bu itib batmasın. Elə olsa daha yaxşı olar. Onun yerin hazırlanmasıdır, onun ağacın alınmasıdır, əkilməsidir, pey verilməsidir, kübrə verilməsidir, dərmanlanmasıdır, onun budanmasıdır, sulanmasıdır. Bizim külli miqdar da xərc gedir ona. Ona görə də sonda gəlib o xərci çıxanda sahibkara o ucuz satışa görə elə belə qəpik quruş qalır. Müsahibin bu il şəxsi təsərrüfat sahəsindən təxminən 35-40 tona yaxın xurma toplayacağına ümid edir. O bu məhsulu həm yerli, həm də xarici bazara satmağı fikirləşir. Dediyinə görə, hələlik daxili bazardan fərqli olaraq Rusiya bazarı durğunluq içərisindədir. O tezliklə bu cür vəziyyətin düzələcəyinə əminliyini ifadə edir. Belə qənaətə gəlir ki, nə vaxtsa xurmanın alışına alışmış Rus xalqı Rusiya bazarında həmişə olduğu kimi ucuz və sərfəli qiymətə satılan Azərbaycan xurmalarına ehtiyacı olacaq. Onun sözlərinə görə, eynən buna bənzər tarixçə bir dəfə SSR illərində təkrarlanmışdı. Hətta ümumdaxili məhsulların ortaq ticari əlaqələrin həcmi iki qata yüksəlib. O illəri indiki kimi xatırlayan Nəsib Bayramoğlu, Sovet dövründən fərqli olaraq müstəqillik dövründə formalaşdırılmış ticari əlaqələri daha sərfəli hesab edir. Deyir ki, indi sahibkarlara çox əlverişli şərait yaradılıb. Pul qazanmaq istəyən kəs bacaracaqsa pulu qazanacaq, yoxsa əksinə. Məsələn, mənim burada bağım var. Kimsə o sahibkara kömək eləmək istəyir, mən müraciət. Gəlsin bağa baxsın, nə istəyirsən, ay bala. Mən istəyirəm ki, bu istixananın bölünü bir nəndə istixana dikəm. Nə qədər pul lazımdır, bu qədər. Yəni, onun həll olunmasına kömək etsinlər. Yerli bazarlarda 1 kilogram xurmanın alış-veriş dəyəri isə münasib səviyyədə qiymətləndirilir. Xurmanın qiymət cədvəli ölkəmizin daxili bazarına uyğunlaşdırılıb. Alıcılara ucuz qiymətə təklif olunan xurmaların qiymətləri sortlarına uyğun dəyişir. Elə isə gəlin hazırda xurmanın dəqiq qiymətlərini satıcıların öz dilindən eşidək və onları narahat edən çətinlikləri nəzərdən keçirək. Kalyoq 60 qəpik, şişburun 50 qəpik. Yəni, kiletdə gəlib deyir, buna çağ elə eləyirik. Öz məhləmizin malıdır, satırıq 40 qəpik, 50 qəpik, 30 qəpik. Baxır da kim münasib qiymətə satırıq. Bolluqdur da, qardaş. Yeşiyini yığırlar burada 4 maada, 5 maada, vururlar da bura şeyə. Yəni, Karalyok bir yaxşı boldur. Düzdür, hər bir satıcı özünə görə haqlıdır. Çünki əsas satıcı tərəf elə onun özüdür. İl ərzində 1000 əziyyət çəkən də odur. O məhsula küllü miqdarda pul xəcləyərək daxili və xarici bazara çıxaran da odur. Ziyana uğrayan da o, xeyir götürən də. Əsas odur ki, ölkəmizdə soyuducu saxlanma anbarları inşa olunarsa, onda məhsullarımız da mövsüm zamanı satış vaxtını gözləyər. Xarici ölkələrlə birgə qurulmuş alıcılıq qabiliyyəti Rusiya bazarında da əvvəlki vəziyyətinə qayıdarsa, o zaman bol məhsuldarlıqdan ürək dolusu danışmaq olar. Zəhmətkeş insanın da zəhməti hədər getməz. Karalyok 50 qəpik, 60 qəpik. Yəni, elə də bahalı qiymətlər yoxdur. Əsas problem odur ki, əslində bizdə saxlama kameraları yoxdur. Yəni, becərdiyimiz meyvələrdir, istər kət sərfatı olsun, istər meyvə bağları olsun. Yəni, saxlama kameralarımız olmadığına görə məhsullarımız çox, yəni, tələfata uğrayıb. Və yaxşı olar ki, hər bir rayonda yəni saxlama kameraları təşkil olunsun ki, yəni biz də, yəni kətçilər də istəyir sahibkarlar, fermer təsərrüfatları, yəni öz mallarını həmən o yəni saxlama kameranı yıxsın ki, yəni vaxtı-vaxtında onu tələf olmadan sata bilsinlər. Qeyd edək ki, indi Respublikamızın müxtəlif bölgələrində ümumilikdə 15 soyuducu anbar fəaliyyət göstərir. Ərazisinə görə ən böyüyü Tərtər və Füzuli rayonlarında yerləşir. Gələn il isə ölkəmizdə ümumdaxili məhsulların saxlanması məqsədi ilə yeni soyuducu anbarların tikilişi nəzərdə tutulur.